Salam dostlar. Fikirlər Dünyası kanalına xoş gəlmisiniz. Mən Turan. Bu gün sizlərə dünyada ən çox tanışmaq istədiyim insan haqqında danışmaq istəyirəm. Bu insan Elon Muskdır. Elon Musk Cənubi Afrika Respublikasında doğulmuş, ABŞ-Kanadalı biznesmen, mühəndis, ixtiraçı və investordur. Hal-hazırda SpaceX-də icraçı və texniki direktor, Tesla Motors-da icraçı direktor və SolarCity-nin sədridir. O, PayPal, SpaceX, Tesla Motors və Zip üç şirkətlərinin qurucusudur. Elon Musk 1971-ci ildə Cənubi Afrika Respublikasının paytaxtı Pretoria-da kanadalı ana və Cənubi Afrikalı doğumlu britaniyalı atanın ailəsində dünyaya gəlmişdir. Erkən yaşlarında proqramlaşdırma öyrənmiş və 12 yaşı olanda özü yazdığı oyunu Blastar 500 dollara satmışdır. While Daynları boşandıqdan sonra 1980-ci ildən əsasən atası ilə birlikdə yaşamışdı. O bütün dünyada yalnızsa Tesla Motors şirkətinin yaradılmasında iştirakından görə məşhur deyil. Bu insan daha əvvəllər demək olar ki, bütün dünyanın hazırda istifadə etdiyi bir xidmət yaraşmışdır ki, bu nəhəng elektron ödəniş aparatı olan PayPaldır. Tesla Motors Elon Musk'ın yeganə texnologiya şirkəti deyil və o 2022-ci ildə yaradılan daha bir nəhəng SpaceX şirkətində ona məxsusdur. Musk təhsil, uşaq səhiyyəsi, vətənmiz enerji sahələrində xeyriyyəçi fəaliyyətlərini göstərən Musk fondunun yaradıcısıdır. Dostlar, videonu bəyəndisəniz kanalıma abunə olub like atmama unutmayın. Sağ olun, gələn görüşlərdəki